Narkotik mənə süni xoşbəxtçilik verdi. Hansı ki, mən düşünürdüm ki, narkotik təsiri altında dünyanın ən xoşbəxtiyəm. İstifadə eləməyəndə elə bilirdim ki, aləm mənim düşmənimdir, bütün dünya mənim düşmənimdir, amma narkotik mənim dostumdur. Bu süni xoşbəxtçiliyi vermişdi, amma çox şeyimi, dəyərlərimi aldı, dəyərlərimi aldı. Ailəmdə hörmətimi almışdı. Sevə-sevə hazırlaşıb daxil olduğum ali təhsilimi puça vurdum. 13 illik sevə-sevə və arzuladığım çox adamla arzulam işimi aldı. Ən əsası inam etibarımı aldı əlimdən, valideynlərimdən. Amma bugünkü gün başa düşürəm ki, mənim xoşbəxtçiliyim elə ayrılığımdadır və mənə inam, etibar olunan yerdədir mənim xoşbəxtçilik. Narkotik məndən çox şey aldı. İndən sonra, bundan sonra çalışacağım ki, narkotiksiz həyat yaşayım və xoşbəxtçiliyi dəyərli şeylərdə tapım. Xırda şeylərdə xoşbəxt olmağa çalışım.